Günü gündən artan və əziyyət çəkilən mövsümü allergiya. Bəziləri qrip olduqlarını düşünsələr də, əslində yazda ağacların çiçəklənmə dövründə tozlanmanın baş verdiyi bu günlərdə göz və burun axması, ardıcıl asqırma allergik reaksiyadır. Tozcuqların küləklə yayılan zülal quruluşlu maddələri elmi dildə polen adlanır. Polen allergiyaları isə uşaqdan böyüyə hər kəsə rast gəlinə bilən xəstəlikdir. Bu səbəbdən tövsiyə olunur ki, hətta təmiz havada belə özümüzü qoruyaq. Yayda olur ki, gündən, günəşdən allergiya verir olaraq. Qışda da olur da bu yeməklərin iyindən allergiya olurlar. Yəni çox əziyyət çəkiblər ondan. Hal-hazırda burun qızarlığı, gecə asqırmalar, öskürmələr olur belə hal-hazırda. Yəni ki, yəni onlar üçün mən tövsiyə gördüyüm ancaq həkimlərə yaxınlaşmaqları olub da, yəni ki, sırf allergiyaya qarşı. Həkimə müraciət etmək lazımdır. Yəni o tək çarə olmur ki buna. İnsan özü bilmir nə deyil. Nədən yaranıb, nə səbəb yaranıb ona görə. Nəinki ağaclar, hətta çiçəklər, rənglər, meyvələr belə allergik reaksiyalar yarada bilər. Mövsümü allergiyanın bilmədiyimiz bir çox simptomu var. Burun axıntısı və silik əmələ gəlməsi, asqırma, burun, göz, qulaq və ağız qaşınması, burun tutulması, qırmızı və sulu gözlər, göz ətrafında şişlik. Mövsümü allergiyaların simptomlarına barmaqarası baxıb müalicə olunmayanların əksəriyyətində isə bəzən daha ağır fəsadlar yaranır. Məsələn, bronxial asmaya çevrilir. Bilir. Bu xəstəlikdən uzun müddət əziyyət çəkənlər də yaz ayları daha diqqətli olmalıdır. Çünki bu mövsümdə onların da xəstəliklərinin kəskinləşən dövrüdür. Allergoloqlar deyir ki, hətta bu iki xəstəliyin əlamətləri də eyni olur. Mövsümü allergiyada bəzi insanlarda qida allergiyası belə əmələ gələ bilir. Bu zaman polenlərin tərkibindəki komponentlərlə, bəzi qidaların tərkibindəki komponentlər eyni olduğuna görə çarpaz reaksiya verərək qida allergiyası əmələ gətirir. Buna polen qida allergiya sindromu və ya oral allergiya sindromu deyilir. Qeyd edilən müddətdə yaxşı olar ki, özümüzü qoruyaq. Xəstəliyin qalıcı olunmaması üçün isə vaxtında müayinə və müalicə olunmaq lazımdır. Toğrul Quluzadə, Ləman Fəttahova, Səbuy Sadiq, Teleser.